onunla birlikte tüm kesimlerin... Cənubi Qafqazda Azərbaycan və Gürcüstanın ərazi bütövlüyünün bərpası bölgədə sülhün bərqərar alması üçün əsas şərtdir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan BMT Baş Assambleyasının Nyu-Yorkda keçirilən 72-ci sessiyasında çıxışı zamanı vurğulayıb. Türkiyə Prezidenti eyni zamanda Dağlıq Qarabağ, Abxaziya və Cənubi Osetiya münaqişələrinin həlli üçün beynəlxalq istimaiyyətin çox ciddi səy göstərməli olduğunu da qeyd edib. Güney Kafkasya'da Azərbaycan və Gürcüstanın torpaq bütünlüyünün sağlanması bölgəsəl istiqrarının özəlliklə anahtarıdır. Bu nedenle Yukarı Karabağ, Abazya ve Güney Osetya itilaflarının çözümü için çok daha fazla gayret göstermeliyiz. Bugün görmezden geldiğimiz her krizin yarın bölgesel ve hatta küresel bir çatışmanın fitilini ateşleme potansiyeline sahip olduğunu asla unutmamalıyız. Eldar Tanrıverdiyev, Bəxtiyar Məmmədov, Azvision TV. Dünya gündemini giderek daha yoğun şekilde meşgul eden nükleer silahların